Pour demain matin, comme il n'y a qu'une salle de bain, on pourra peut-être venir ici. Diasporla İş üzrə Dövlət Komitəsinin dəstəyi ilə dünyanın müxtəlif ölkələrindən jurnalistlər və tarixçi alimlər işğaldan azad olunmuş ərazilərə səfər edir, Qarabağ bölgəsində ermənilərin törətdikləri dağıntılarla, viranə qalmış yaşayış məskənləri ilə yaxından tanış olur, müşahidələrini beynəlxalq mediada işıqlandırırlar. Fransız jurnalistlərin Zəngilan, Qubadlı rayonlarına və Şuşa şəhərinə səfərləri də bu qəbildəndir. Onlar səfər zamanı ermənilərin 30 ilə yaxın müddət ərzində Azərbaycanın Qarabağ bölgəsində törətdiyi vəhşiliklərin şahidi olublar. Ben voilà, c'est le mot en fait qui convient, c'est l'émotion partagée de venir à Choucha et dans cette région du Karabakh avec des personnes qui sont issues de cette région-là et qui m'en ont parlé depuis longtemps. Ressentir leur émotion, ça m'en procure beaucoup évidemment. Ensuite, voir tout ce qui a été détruit ici, et c'est incroyable, que ce soit socialement ou culturellement, il ne reste pas grand-chose et pourtant l'espoir est déjà là et a déjà pointé son nez finalement parce que les gens reconstruisent déjà les routes, les immeubles, mais il y a aussi la rénovation des mosquées, mais aussi d'une église. Et ça c'est très important de voir que finalement, d'un même élan, on reconstruit absolument tout ce qui fait la richesse de Choucha en particulier et de cette région globalement. Qonaqlar həm ənənəvi mediada, həm də sosial şəbəkələrdə işğaldan azad olunan torpaqlarımızdakı mövcud vəziyyət barədə geniş məlumat yayıb, reallıqları çılpaqlığı ilə ifadə ediblər. Fransız jurnalistlər mövcud vəziyyətdən çox təsirləndiklərini, Qarabağ bölgəsində ermənilərin törətdikləri vandalizmdən dəhşətə gəldiklərini diqqətə çatdırıblar. D'abord un grand périple, on a fait plusieurs centaines de kilomètres à travers tout le Karabakh. Les impressions, d'abord historiquement parlant, on a encore dans cette région les stigmates de la première guerre qui a eu lieu il y a une trentaine d'années. Et on a aussi les stigmates de la deuxième guerre de novembre 2020. Et c'est vrai que ce qui surprend l'observateur, c'est des destructions et pendant un certain nombre d'années, aucune construction à partir du moment où la zone a été occupée par l'Arménie. Et c'est vrai que c'est étonnant de voir ces villages qui sont encore en ruine, ces villages qui sont complètement décimés. C'est la première impression que j'ai eue. Et puis la deuxième, c'est déjà, et ça c'est la partie optimiste des choses, le fait que la reconstruction est en marche. La reconstruction est en marche parce que, bon, quand on regarde les dates, la guerre s'est terminée il y a quelques mois. Or, on se trouve là au mois de juillet 2021 avec des routes qui sont construites, avec des autoroutes, avec des centrales électriques qu'on a remis en place, avec également un certain nombre de constructions. On se rend compte que très rapidement, les gens qui ont été déplacés pendant ces 30 années, eh bien, ils vont sans aucun doute vouloir revenir et qu'on fait tout pour qu'ils reviennent dans de bonnes conditions. Voilà les deux impressions que j'ai eues. D'un côté, je dirais presque l'apocalypse, parce que quand on traverse ces villages complètement ruinés, on se dit c'est pas possible que ça reste encore tel quel. Et puis on a, à partir du moment où la libération de ces territoires a eu lieu, eh bien, la reconstruction qui commence. Donc on va enfin pouvoir, je pense, vivre paisiblement dans cette partie de l'Azerbaïdjan. Qarabağın incisi, Mədəniyyət Mərkəzi Şuşanın əsrarəngiz gözəllikləri xarici qonaqları heyran edib. Onlara Qarabağın zəngin tarixi, mədəni irsi, adət-ənənələri barədə geniş məlumat verilib.
Səfərin unudulmaz məqamlarından biri qonaqların Paris Azərbaycan evinin prezidenti, Fransada Azərbaycanın Dostları Assosiasiyasının baş katibi Mirvari Fətəliyevanın 28 ildən sonra doğma kəndini ziyarət etməsinə şahidlik etmələri olub. Fransız jurnalistlər itirilmiş uşaqlıqların, məhv olmuş insan talelərinin, işğal və soyqırım faktlarının, kənd və şəhərlərin yer üzündən silinməsinin, ümumilikdə Qarabağda baş verənlərin canlı şahidlərinə çevriliblər. Diasporla İş üzrə Dövlət Komitəsinin dəstəyi ilə dünyanın müxtəlif ölkələrindən jurnalistlərin və tarixçi alimlərin işğaldan azad olunmuş ərazilərə təşkil olunan silsilə səfərləri davam edir.